Tamam, yine de ben yine de sizin rehmeniz yeniden görüşünüze gelmişim. Gedirəm, kontaktım benim maskandı. Ne yapacağım? Kontakta iki tane kompüterim var. Onları istedim, təhvil verim, kontakt outlet'e götürseler. O da Bakı Xanovan stansiyasının yanındadır. Eşitmiştim ki evden gelip götürürler. Dediler, yox, benim evde bir soyuducum da var, bir işlenmemiş pulisosum da var. Gedim danışım ki, emirlet, mən onu çiğnimde getirsem, taksiyle getirsem, elə sizin verdiğiniz pul olacak. Çünkü xaladinka yük maşını yükləməli olacağım. Gedim oradan sonra belki kuzenimle görüştüm. Bak, Bersiye gelse demeli, nelerse baş tutum. Hatta kal. Sizin için bir an olacak, benim için bir neçə saatten sonra görüşeceğim. Hello, nasılsınız azizlerim? Necəsiniz? Ben sizi sevirəm. Gedirəm mən, gedirəm. Səni sevirəm. Həsrətdən bağ. Sənsiz ölürəm. Rüya mahnısıdır, rüya məni öldürər. Tersine oxudum. Sevdiyim aksesuarlarımı takmışam. Ve mən gedirəm. Mən geldim kontakta. Bu kontakt benim başıma oynasın. Mən eşitmişdim ki, mən bildiğim kadar kontakt idi. Başka harada, eğer bilirsinizsə, mənə yazın. Mən eşitmişdim ki, gəlirlər evdə ödeyirlər. Məsəl üçün, köhnə bir nəyinsə varsa satırsan. Bunlar dedi, yox, gətir ginəm, burada ödeyirik. Nə bilim nə, kompüterlarımı apardım. Mən o kərdəymiş, gözəl göyçək qohumun nətər gözü gətirmişdim. Bu kompüterimin ikisi de çizmişdi. Hə. Apardım geçen geçen. Yox, köhnə model. İstəyim deməyə, cağbacaq kompüter gətirib sənə 5 manatdan verəcəm. Sonra evdə təzə bir dənə pulisosum var. Onu da belə öldürən qiymətlidirlər ki. Dedim sağ ol. Hələ özüm işlədirəm. Görüm hansı şeydir. Gətirdim xalam gilə qoydum. İndi gedirəm kuzenimlə görüşməyə. Gəzməklərə gedirik. Daha doğrusu kuzenimin bir işi var. Onu həll edəcəyik inşallah. Və gedirik ora. İstidən də biçdim. Baxırsınız, hava sərindir. Baxırsınız, yanır adam. Bura kuzenimle görüştüm. Başım söhbətə qarışıb. Heç nə demirəm, deyilsin. Oxşayır mənə. Kuzenim de oxşayır. Mesela kan qonluğunuz yoxdur. İndi oturmuşuq Razində, Şarma bir də. Haradasa, valla heç bilmem, icra hakimiyyətinə yaxın yerdədir. 5-6 idi, mən buradan köçmüşüm. Heç bilmirəm burada harada nə var. Bu siz reklamanı deyil. Küçədə oturmuşuq. Bizdə pasportumuz var, amma oturmuşuq küçədə hava aldıq. Biz gətirdilər bu da menyuları. Görürsünüz, şarma bir mənə pul ödəməkdir, mən pulsuz yoxdur. Polam da gəldi, şarmamız da gəldi. Kuzeniminki də şarma və ayran. Ayran sevmədiyim üçün kola sipariş verdim. Biz demişdim, hepsini fraturda. Ya uşaq gətirdi, nə qayrı. Nə qayrı, madaqlar, nə qayrı. Biz də gəldi, çayımız, nəfərimiz. Kaşıq, vilka, nə bilim nə qalır. Gözləyirik. Bir saat olan gidip ben deyirəm ki, yəqin kırmızı papaqdır. Aman işləyəm ki, balıqaçın arasında sizin başına qoyacağım. Yol oturmuşam metroda, bayaq gedəndə baxıram, iki dənə xanım mənə baxır. Mənə maskada adam filan tanımıram, axı deyirəm, hey, qorxuluma qoşuldum. Belə qəribə-qəribə baxırlar, sanki tanımış kimi, mən də belə maskada baxıram. Sonra gələn xanımların biri mənə deyir ki, siz Rəhmə xanımsınız, biz mən sizi YouTube-da izləyirəm, Rus dilimi xanımıydım. Əsl mənim izləyicim, keçirəm. Bacı o. Türkler derim. Maması mamadan çok ablaya oxşayır. Buradan ona çok salam var. Bir xanıma da mamasına da mamasına da bilmirəm. Yəqin izləyir vlog gedəndə inşallah. İçlərdə şımarıqdan bir dənə qəşəng sürüş qaldım. Kanonundakı iki dənə koftici qaldım. Böyle sarıçka kimi, qalayka kimi. Mənə belə şöyle içim kimidir. Üstən tek-tek salam. Tek-tek giymək olar. Köynə üstündən, futbolka, t-shirt üstündən, vadalasko üstündən. Birazdan vaxt tapsam sizə göstərərəm. Amma Instagram üçün, salam. Instagram üçün göstərməyəcəm. Onda vloglarıma baxırsa az olur. Qadı boynu belə. Yəni istəsəz vadalasko ilə giyinə bilərsiniz. İstəsəz havalar soyuyanda belə giyinə bilərsiniz. İstəsəz saroçka köynə üstü giyinə bilərsiniz. Arxa plana baş qoşmuruq. Yəni ki, nə istəsəz giyinə bilərsiniz. Mənim çox xoşuma gəldi. Ekonom neftçilərdən aldım. Köynə aldım. İstəsəz qabanı bu altdakı marka qərək qara olar, ya başqa bir rəng olar. Adına tonu mən əynimdə olan üstünə giyindim. İstəsəz qarşısını bağlaya bilərsiniz. İstəsəz düyünləyə bilərsiniz. Yəni belə. İstəsəz buradan bunun kimi bağlaya bilərsiniz. İstəsəz belə eləyə bilərsiniz.
Yəni ki, baxın, iki formada belə də eləyə bilərsiniz, belə də eləyə bilərsiniz. Yəni, ürəyiniz, paşa könlünüz necə istəyir, mən birin belə elədim, birin belə ki, sizə göstərə bilim.